Əmək haqqı, pensiya və digər sosial ödənişlər də artım olacaq. Bununla bağlı sənədin üzərində artıq iş gedir. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev bununla bağlı bəzi təfərrüatları açıqlayıb. Daha bir yeni xəbər 1-ci Qarabağ müharibəsi əlilləri ilə də bağlıdır. Bu ay onlara bir dəfəlik ödənişin verilməsinə başlanılır. Gələn il Azərbaycanda əmək haqqı, pensiya, sosial müavinət və təqaüdlər yenidən artırılacaq. Bu, hazırlanan yeni sosial islahatlar paketində nəzərdə tutulub. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev məlumat verib, bildirib ki, paketdə ilk növbədə daha aşağı olan əmək haqqı və pensiyaların əhəmiyyətli artımı təklif olunur. Eyni zamanda digər sosial ödənişlərdə də artımlar olacaq. Sosial ödənişlər bir mənalı olaraq olacaqdır. Sosial ödənişlərin çoxlu növləri var. Pensiya ilə yanaşı, pensiya bizim ən böyük əhatəli sosial ödəniş növümüzdür və orada da ciddi islahatlar indiyə qədər aparılıbdır. Dediyim kimi, minimum pensiya 2-12 dəfə artırılıbdır, orta pensiya bugünə də 75% artırdı. Yəni, orada əsas aksent, əsas üstünlük aşağı gəlirli segmentə verilibdir. Bu dəfə də eyni şey biz hazırlayacaq. Hazırda sənəd üzərində iş gedir. Digər dövlət qurumları ilə müzakirələrdən sonra ölkə başçısına təqdim olunacaq. Nazir deyib ki, əvvəlki sosial paketlər ümumilikdə 4 milyon insanı və ya əhalinin 40%-ni əhatə edib. Yeni sənədin də əhatə dairəsi kifayət qədər geniş olacaq. Ən mühüm addımlardan biri də 1-ci Qarabağ müharibəsi zamanı 1991-97-ci illərdə xəsarət alan müharibə əlillərinə bir dəfəlik ödənişlərin verilməsidir. İnventarlaşma işləri yekunlaşıb artıq cari aydan ödənişlərin başlanmasını biz planlaşdırırıq. Bu da dövlətin atdığı böyük bir sosial humanist addımdır. Çünki əslində qalsa o bir dəfəlik ödəniş yerinə sığorta var idi. Amma o dövrdə qanunvericilikdə sığorta olmadığına görə, hər hansı bir sığorta ödəniş edilmədiyinə görə o vətəndaşlarımızın hər hansı bir sığorta təminatı olmamışdı. Amma dövlət burada da böyük humanist addım atdı və o insanlara dövlət büdcəsindən vəsaitin ödənilməsinə qərar verdi. Nazir həmçinin indiyə də həyata keçirilən sosial dəstək tədbirləri barədə məlumat verib. Qeyd edib ki, son 4 ildə minimum əmək haqqı 2,3 dəfə, orta aylıq əmək haqqı 51% artıb. Minimum pensiya 2,2 dəfə artırılaraq 110 manatdan 240 manata çatdırılıb. Orta aylıq pensiya 75%. Sosial müavinət və təqaüd ödənişləri 3,5 dəfə artıb. Əsas istiqamətlərdən biri Vətən müharibəsi şəhidlərinin ailələri və qazilərin sosial müdafiəsinin gücləndirilməsidir. Post-müharibə dövründə bu istiqamətdə 100 min şəxsə 193 min sosial dəstək xidməti göstərilib. 94 min nəfərə müxtəlif sosial ödənişlər təyin olunub. Mənzil proqramı geniş şəkildə icra olundu. 3600 post-müharibə dövründə mənzil bu kateqoriyadan olan insanlarımıza, şəhid ailələrimizə, müharibə ailələrimizə təqdim olunubdur. 1600-ü bu il təqdim olunubdur. Və mən düşünürəm ki, ilin sonuna qədər bizim qarşımızda qoyulan hədəf 1500 mənzil və fərdi evin bu insanlara təqdim edilməsi hədəfinə biz nail olacağıq. Paralel olaraq, cari ilin ilk 6 ayında 100 avtomobil müharibə ailələrimizə təqdim olunub. Digər önəmli məqam isə müharibə əlilləri və şəhid ailələrinin üzvlərinin məşğulluğunun təmin olunmasıdır. İndiyə dək bu kateqoriyadan olan 19 min insanla görüş keçirilib. Artıq onlardan 8 mini özünün məşğulluq proqramına cəlb olunub. 5500 şəhid ailəsinin üzvü və qazi daimi işlə təmin olunub ki, onların təxminən yarısı məşğulluq marafonu çərçivəsində işə götürülüb. Dəfa Şəhlayı, Cavidan İlhamoğlu, ATV Xəbər.